Salam xanım. Hə, salam. Xanım, zəhmət olmasa yaşın soyadınızı deyirsiniz, doğulduğu yer. Xosarın Hil kəndində yaşayıram. Zəki Maya 1987-ci təvəllüyəm. Mayın 15-də doğulmuşam. Başa düşdüm xanım. Hə. Sizin qan qrupunuz nədir? Mənfi. Bəs yoldaşınız? Müsbət. Xanım, sizin neçə uşağınız var? Bir dənə. Bir uşağınız. Həmin uşağın qan qrupunuz nədir? Müsbət. Hə, başa düşdüm. Hə. Xanım, sizin iki hamiləniz olub, bəli, başa düşdüm. Hə. Hər iki hamilə vaxtında sizin həkiminiz kim olub? Tağıyev Yeliyan həkim. Bəs ikinci hamilə vaxtında uşağınız tələf olub? Hə. Xanım, sizə necə oldu ki, həkim iynə vurma təklif elədi? Mənə dedi ki, sənə iynə vurmalıdır, ya sən öləcək, ya da uşaq. Mən də kişinin də qan düz gəlmir, dedi. Dedi ki, mənə 175 manat pul ver, sonra iynə vuracaq sənə. Mən də götürüb verdi ona. Pul verdiniz? Hə. Və sizə iynə vuruldu? Hə. Amma sizə bu iynə vurulanın zamanı, iynə vurmamışdan qabaq, hə, sizin rezusunuzu görə antitel yoxladı mı xəyirə? Yox, yox, heç nə olmuyor. Neçinci həftədə vuruldu iynə? 27-ci həftə olanda. İynə vuranı siz özünü necə hiss elədiniz? Belə şişməğa başladı, qaşınmağa başladı, belə pis hissədi də məni. Başa düşdüm xanım. Hə. Və neçə vaxtdan sonra bunu yenə bildirdiniz ki, ona halım yaxşı deyil? İki həftədən sonra getdi mən həkim yanına, mənə dedi ki, mən ona dedim ki, mən bir də hər oldu da, mənə bax, dedi, hər şey yaxşı olacaq, heç nə olmayacaq, bir də 9 ay olanda gələrsən mənə yanına. Sonra dedi ki, sənə yaxşı uşaq, sağlam uşaq istəyirsənsə, mənə 600 manat pul ver. Mən də dedi ki, məndə pul yoxdur, sonra imkansızlıqdan verə bilmədi. Sonra dünyaya gəldi uşaq, sonra uşaq da tələf oldu. Başa düşdüm ki, uşaq dünyaya diri gəldi. Hə, hə. Sonra rəhmət. Hə. Başa düşdüm xanım. Mən sizə həmin iynə qutusunu göstərsəm tanıyasınızmı? Hə, göstərdi. Buyurun, baxın xanım. Hə, bu idi, hə. Bu idmiş. Hə, hə, hə. Xanım, bu iynə sizə iynə tağıya vuranda, hə, siz gördünüz mü bu iynə kim gətirib ona? Və nətər gətirib? Hə. Burada gətirib, əlində gətirib, cibdə gətirib mi? Cibdə götürür bir kişi. Bir kişi. Görsə şəkli tanıyasınız mı? Hə, göstərdi, baxın. Buyur, baxın, xanım. Hə, hə, bu kişi idi, hə. Bu kişi mi? Hə. Bu kişi bu iynəni sizə gətirirdi. Hə, hə, hə. Və hə, nəticədə, sizin fikrincə nəticə uşaq rəhmətə getdi. Hə. Amma uşaq öləndən sonra, hı, öldü, rəhmətə getdi. Həkim sizə niyə dedi? Nə izah elədi ki, uşağınız ölüb? Mən soruşdum, dedi, soruşdum o həkimdən, mənə uşaq necə öldü? Dedi ki, sən uşaq andan gəlmə xəstə idi. Bəli. Sonra mən də inanmadı həkimə. Bəli. Mən də araşdırdım, araşdıranda bildim ki, iynədən. İynədən öldü? Hə, öldü. Sonra mən o iynə araşdıranda saxta iynə idi mənə vuran. Başa düşdüm. Keyfiyyət. Rəsmi gətirən iynə yox, saxta yolla gətirən iynə yox. Keyfiyyət yoxdur iynədə. Sizi həkim ümumiyyətlə ölür kağız istəyənə verdi, vermədi mi? Vermədi. Dedi ki, sənə sənədlər yuxarı çıxmayıb, dedi. Bəli. Sonra mən dedik, mən sənəd istəyəm də və ya bilməyəm də, sənəd yuxarı çıxmayıb, dedi. Başa düşdüm. Siz bu həkimdən şikayət eləndən sonra sizə kimsə və sizin qohumlara kimsə təzir göstərirmi? Hə, hə. Kimə? Balduza mənə yox, balduz eləyir. Hə. Nə deyilə balduza? Dedi ki, ərzə yerə götür, biz barışaq. Mən barışmaq istəmirəm, mən uşaq var ortada ölən. Aha. Mən uşaq istəyirəm bir qadın kimi, bir ana kimi. Maya xanım, hə, siz deyə bilərsiniz, uşağınız nətə rəhmətə getdi? Dünyaya gəldi uşaq, bir saat də qalmadı uşaq, rəhmətə getdi. Allah rəhmət eləsin. Sağ ol. Bildiyiniz kimi, qaçaq malçılığı yolu ilə İrandan gətizdirilən saxta immunoro dərmanı Azərbaycanda artıq var. Saxta ilə əslin arasında qutuda və buraxılış formasında nəzərə çarpan ciddi bir fərq yoxdur. Amma mən bu fərqi sizə göstərmək istəyirəm. Burada indi iki dənə qutu var, gördüyünüz kimi. Biri saxtadır, biri əslidir. Mən bu fərqi sizə göstərmək istəyirəm, gördüyünüz kimi. Əlimdə indi saxta preparatdır. Üzərində İran emblemi ilə sarı etiket var. Mənim sizdən böyük bir ricam var. Kim bu cür qutu ilə rastlaşsa, kim bu cür qutunu görsə,
zəhmət olmasa ekranda olan nömrə ilə əlaqə saxlasın və məlumatlandırsın.